Aras çayının əvvəlki məcrasına qaytarılması üçün bənd tikilməsi layihəsi lazım gələrsə Türkiyə ilə razılaşdırılacaq. Apa Sputnik Ermənistan istinadən xəbər verir ki, bunu Ermənistan ərazi idarəetmə və infrastruktur nazirliyinin mətbuat xidməti bildirib. Hazırda layihə sənədlərinin koordinasiyası üçün Rusiya sərhəd qoşunlarının rəhbərliyi ilə danışıqlar aparılır və zərurət yaranarsa Türkiyə tərəfi ilə də müzakirələr aparılacaq. Onlar başa çatdıqdan sonra tikinti işlərinə başlanılacaq. Məlumatda deyilir. Müqavilə və layihə sənədlərinə əsasən tikinti işlərinin müddəti 16 ay olacaq. Xatırladaq ki, Ermənistan tərəfində qanunsuz qum hasilatı nəticəsində Türkiyə ilə sərhədin keçdiyi Aras çayı məcrasını dəyişib və təxminən 400 hektar ərazisi olan ada yaranıb. Problemlərin qarşısını almaq üçün nazirlik çayın sularını əvvəlki məcrasına yönəltmək üçün çayın hazırki yatağında uzunluğu təxminən 130 metr və dərinliyi 8 metr olan bən tikməyi təklif edib